Selam kızlar, herkesi yeni vlogdan salamlayıram. Bu çekilişi de mən kendi geldiğimiz gün etmişim. Birazdan Balcımgil'e gideceğim. Balcımla birgə şəkərbura hazırlayasıyıq. Bilirsiniz, mən evde paxlava etmiştim. Ancaq şəkərbura hazırlamamıştım. O da dedi ki, gelersen elə siz gələn günü mən də şəkərbura hazırlayacağım. Birgə hazırlayarıq. Sizə də olar, bizə də. Hə, inşallah birazdan ora gedəcəm. Ona görə də istədim ki, yeni vlog başladım. Bu saatda qızlar, mən baldızımın kiçik kızını almışam. Çünki ona söz vermişdim ki, bilirsiniz, mən bu ilk vlogumu kənddən paylaşmışdım. Yəni, kənddə olanda başlamışdım vlog çəkməyə. Ona da söz vermişdim ki, əgər gəlin bacı 1000 abunə nə vaxt olsa, sənə saat alacağım. Söz verdim və sözümə də əməl etdim. Bundan qabaq gələndə bilirsiniz, qaça-qaçla gəlmişdik rayona, əmmin yasına gəlmişdik. Ona görə də ala bilməmişdim. İndi gələndə aldıq. Dedim, sizlər üçün də göstərəm. İnşallah bəyənər, ürəyincə olar. Özünün xəbəri yoxdur. Bunu yoldaşım seçib, mən vaxt edib çıxa bilmədim. Əslində bilmirəm, biraz rəng mənə açmadı. Ancaq yoldaşım deyir ki, mən çox bəyəndim, çox xoşuma gəldi. Ona görə də bunu götürdüm. Birinci dedim, belki ona da qara alaq, qara hərbi şeylə gedir. O da dedi ki, yox, qız uşağıdır, qara sadı, neynir? Oğlan deyil ki, dedi, qoy belə rəngli bir şey olsun. Nə bilim, sonradan bizim deyil, xoşumuza gəldi. Biraz sözün açığı, ürəyimcə olmadım, ancaq sonradan bəyəndim. Onsuz da yəni qulpunu dəyişmək olur. Hansı rəng istəsən sonradan yəni alıb taxmaq olur. Çünki qulpları çıxır. Belə qızlar, istədim sizlərə də göstərəm. Ancaq qiymətini deməyib yoldaşım. Heç bilmirəm ki, neçəyə alıb. Sizlər də maraqlansanız, arada öyrənərəm. Sizlərə də deyərəm qiyməti neçəyə idi. İndi bunu qoyacağım qulaqa. Onlara gedəndə verəcəm. İnşallah ürəyincə olar. İndi düşürəm aşağıya. Biraz göyərti, keşniş. Soğan zat belə yığmaq istəyirəm. Kartoşka qoymuşam özümə, soyutma. Axşam yeməyimi yeyim, sonra gedim onlara. İndi gedək sizlərlə bərabər biraz qəyərti yığaq. Qəyərti yığam. Soyutma kartoşka ilə yeyim. Yolda gələndə inansız elə yavan yedim. Heç ləzzət eləmədi. Biraz göy qəyərti ilə yeyəndə yenə dadlı olur. Biraz yığım. Keşnişdən, göy soğanla yeyim, gedim ki axşama qalmayam. İnşallah sabahları biraz hazırladıqlarımızdan yeyərik. Şükür ki özümü saxlaya bildim. Narşeniyə eləmədim. Yemədim, özümü saxladım. Bir qızlar, biraz topladım. Gedim bunu yuyum, kartofum da pişib. Yeyim, sonra gedim Baldızımgilə. Görüm piyadamı gedəcəm. Yoldaşım da yoxdur. Zəng edim görüm. Gəlib aparmasa piyada gedərəm. Gəzə-gəzə mənim üçün də yürüyüş olar. Hazırlaşdım. Gedirəm Baldızımgilə. Yoldaşım gələ bilmədi. Dedi kəndin içində deyiləm. Dedim eyb olmaz. Mənə də hərəkət olsun. Bugün ancaq maşından gəldiyimiz üçün heç yürüyüş ata bilməmişim. Yürüyüş edə bilməmişim daha doğrusu. Dedim, mən də heç olmasa biraz addım atmış olaram. Çox uzaq da deyil, lap yaxın da deyil. Biraz var da. Bugün kəndə yağış yağıb, belə su var. Dedim, biraz sizlərlə söhbət eləyə gedək. Mənim uşaqlığım da elə bu kənddə keçib, qızlar. Baxın. Axıranım da yanımdadır. Mənə tək qoymur it. Hara getsək gedir bizlə. Hələ qapını bağladım gəlməsin. Yenə də bir yer tapıb çıxıb. Biz özümüz də bu kənddəni, qızlar. Mama da, papa da, yoldaşım da. Elə mənim babam evindən qonşudur. Qaynatam gəl. İlk vloglarıma baxan bacılarımız bilərlər. Bəlkə yeni qoşulan bacılarımız bilmirlər. Ki, elə mən özüm də bu kənddənəm, Qax rayonundanıq. Elə yay tətilimiz həmişə bu kənddə keçirdi. Elə gözəl hava var qızlar. Elə qəşəngdə hava.
İnanırsınız. Güzeldi. Uşaqlar qəşəng oynayırlar həyətdə. Biraz uşaqlar da çağırdılar. Hə, Cəmal gəzir uşaqlarla. Ömər də həyətdə velisipet sürür. Qoy biraz uşaqların da beyinləri dincəlsin. Dedim sizə bulağı da göstərəm qızlar. Ancaq adamlar var idi deyə göstərə bilmədim. Baxın. Hatlara. Biraz sizə kənd həyatını da göstərim. Gedə bilməyən bacılarımız üçün. Adam hərdən istəyir qızlar, belə kəndə gəlmək. Bezirsən də şəhərdən səs küyündən, avtobus, maşın, qaş, qol, nə bilim. Biz yayı burada oluruq. Dincəlirik uşaqlar da, heç istəmirlər şəhəri. Elə tətil olan kimi deyirlər ki, gidək. Elə. Bəlkə də gün çıxıb yaxşı görünmür. Biz həyəcanlıyam ki, görəm röyam bəyənəcəkmi hədiyəsini saatına. Söz vermişdim ona. Sözümü də dedim, qoy tutum. Demişdim, 1000 abunə toplasam, röyam toplayanda alacam. Şükür Allaha, 1000 abunəni də keçmişəm. Artıq 2500-ə yaxın sərf etməmsə abunəm var. İnşallah kanalım daha da böyüyər. Kimlər ki mənim bu vloguma yeni baxırlarsa, vlogumu bəyənsəz, dəstək olsa sevinərəm. Belə qızlar, gedim, inşallah orada çəkiliş edərəm. Tez-tez gedim. Gəldim qızlar. Baxan ağaca. Hə, qızlar, gəldim. Bacım uşağı çimizdirir, çimizdirsin, sonra başlayacaq. Çekirəm. Çekirəm, şey olacağım. Aç. Agen baş, ne lazım idi? Agen baş, ne lazım idi ki? Gəlin bacı, sənə söz vermişdim də. Gəlin bacı, söz vermişəm. Bəyəndin mi? 1000 abunəyə çox sağ ol. Bəyəndin mi? Ürəyincə oldu mu? Üzünü çəkmirəm, utanır qızlar. Elə hədiyəsini verdim. Gözləyirdin mi bugün? Hə, qızlar, xoşuna gəldi. Qoy taxsın qolundan, çəkərəm. Açsın. Əsas odur ki, xoşuna gəldi. Deyirdim ki, dayına ki, qara. Dayın da dedi ki, yox. Qız uşağı da deyir, qara neyinir? Yaxşı mı almadı qara? Hə, deyirdim. Hə, istəmirdim mi qara? Hə, qızlar, özü də deyir ki, mən qara istəmirdim, deyir. Hə, deyirəm, mən deyirə bildim ki, bəlkə qara istəyər hər şeyinə taxmağa. Yox. Hə, və dayısı düz bilib alıb. Çox mübarək, sağlıqla işlədəsən, ya Rəbbim. Belə qızlar. Amin, sağ ol. Sizlə birgə. Sizlə birgə. Xoşun gəldim də oraya. Hə, sağ ol. Hə, aç görək. Aç. Böyründən bas. Desən buradan basılır. Qızlar, qoyduq belə zariyatqıya. Çəkilişdən sonra deyirəm, ay Röya, çəkilişə baxmada sən düzünü deyirən, deyir, yox gəlin bacı, deyir, elə deyir. Ürəyimcə oldu, xoşum gəldi. Elə mən qara istəmirdim. Belə bir rəng istəyirdim. Əsas odur ki, Röya bəyəndi, xoşuna gəldi. Belə qızlar, indi bizdə Balcım deyir ki, xəmri yoğurmamışam, deyirəm elə yaxşı elib yoğurmamsan. Elə mən də çəkiliş edərəm, birgə başlayarıq. Baldızım, qızlar, belə sürfə açıb mənə, deyirəm ki, heç nə lazım deyil də, çünki bugünləri mən heç nə yiyə bilmərəm. Ancaq kartof yemişəm, yenə də sağ olsun açıb, mən də bir dənə isti su içərəm. Çünki bugün çay da olmaz, çay da içə bilmirəm. İnşallah sabah
pişen şirniyatların dadına baxaram az-az. Qızlar, başladıq biz artıq şəkər buraya. İndi baldızım xəmrini yoğuracaq. Deyim ki, burada deməli kilo yarım undu, 3 dənə yumurta, 250 qram yağ, düzmü dedim yağa. Süd də 1 stəkan gedəcək. İndi əlimizin altı baxaraq da biraz çox da gedə bilər yəqin. Mayası, duzu, belə. Bir ara istədik döymə xəmirdən hazırlamaq. Belə YouTube'da da baxdıq. Düzü bazım deyil, heç vaxt hazırlamamışam. Bəlkə fərqli olsun. Ancaq sonra da qərar verdik ki, özümüzün bildiyimiz kimi hazırlayaq. İndi xəmiri yoğursun. Sonra inşallah hazırlayanda da göstərərəm. Xəmirimiz artıq hazırdır. Qəşəng yumuşaq xəmir oldu. İndi biraz qalsın. Bir 15 dəqiqə belə 20 dəqiqə qalsın. Sonra başlayarıq.